sen 6 haftadan biri sağa ver sakla. Reis ne olur? Size ne gede demiyorlar ha? Bu ne diş dorkanı kaldırmışsın? Sağ aşağı tezele. Bak bu defa keçirip gelen defa protokol yazacağım ha. Git tezele sür boşalt sür. VG 186 sahla. Reis indi ne oldu? Abala sen hiç insafın var. Bu neydi? Sen görmürsen gün yandırır. Niye salmışsan bu ştorkanı aşağı? He? Ter basıp arkadakileri lap tabakaya dönübler. Kaldır ştorkanı. VG 186 sahla. Abala ben sana demedim bunu aşağı sağ. Bak indi sana protokol yazacağım. Reis biri değil sal, öbürü değil kaldır. Şimdi ben neyineyim? 5 iş günü, akşam saat 6'da, yolların en kaynar vaktinde, kanunun her yüzünü tanıyacaksınız. 106.3 FM'de Afta Stop. Akşamınız xeyir olsun studiyada mən Tural. Bakı vaxtı ilə düz 5 dəqiqə keçib saat 7-yə bir elan da nəzərinizə çatdırım. Onu mətanət deməli mən deyəcəm. Sabah Tbilisi prospektinin bir hissəsi, bu İzmir küçəsi və Akademik Həsən Əliyev küçəsi istiqamətə düşən hissəsini təmirə bağlayacaqlar hörmətli dinləyicilər. Bu barədə məlumat verilmişdi. Sabah Tbilisi prospektinin bir hissəsi təmirə bağlı olacaq. Xəbəriniz olsun. O tərəfdən getməyin. Dairəvi yoldan, Bakı dairəvi, xarici dairəvi yoldan istifadə edin. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi Vaqif Əsədov açıqlama edib. Hörmətli dinləyicilər, Tbilisi prospekti istiqamətində sabahdan etibarən istifadə eləməyin. 3 gün ərzində oranı təmir eləyəcəklər. Ona görə bir qədər səbirli olmağınız və həmin yoldan istifadə etməməyiniz sizdən xahiş olunur. Avtostop. Qanunun hər üzünü tanıyın. Adım Turaldır. Avtostopu dinləyirsiniz. Azərbaycanın ən böyük yol hərəkəti olan Avtostopa xoş gəldiniz. 497-46-22-yə zəng edin. 91-63 SMS-lərinizə qəbul olunur. Yol hərəkətindən bağlı istənilən sualı mənə ünvanlaya bilərsiniz. Ardın siz sual verin. Mən sizin sualınıza cavab verəcəm. Və bugün studiyada tək deyiləm. Aqil Rəhimov təlimçi. Mən müəllimim Aqil Rəhimov. Biz mənimlə bərabər hər həftənin cümə günü Avtostopu sizə təqdim edirik. Və hər dəfə də sizin verəcəyiniz suallara, yol hərəkətinin təhlükəsindən bağlı suallara cavab verib. Aqil müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Aqil müəllim, bir məsələ var, ona toxunmaq istəyirəm. Bu məsələ nədən ibarətdir? Bu piyadaların təhlükəsizliyi ilə bağlıdır. Bu gün Facebook kifayət qədər bir 50-yə yaxın bu gün mesaj gəlib, onları cavablandırmışam. Piyadalarla bağlı suallar daxil olub. Məsələn, Nobel prospektində piyada keçidi, piyada keçidi hardasa 50 metr məsafədə piyada yolu keçir və bizim də hərəkət sürətimiz tutaq ki, saatda 60-dır. Yəni orada maksimum 60-dan yuxarı getmirik. Həmin zaman piyadanı vurmamaq üçün nə etmək? Yəni hüquqi cavabını mən dinləyicilərə izah edə bilərəm. Yəni vurduğun zaman günahkar piyadadır yoxsa sürücü məsələsinə biz toxunmuruq. Təhlükəsizlik baxımından da, yəni piyadanı həmin yolda 60-la getdiyin zaman vurmamaq üçün hansı təhlükəsizlik tədbiri görmək lazımdır? Tural, piyadanı, piyada keçindən keçməyən piyadanı vurmamaq üçün, nə etməyi bilmək üçün birinci bilmək lazımdır ki, bu neyinir piyada. Bəzi piyadalar elə özlərini elə aparırlar ki, elə bil ki, onlar elə o dünyaya getmək istəyirlər. Əsas simptomlar tələsirlər. Nədir? Tələsirlər. Əsas iki qorxulu şey var. Pərvanə sindromu. Nədir pərvanə? Deməli, insan deməli piyada keçidi olmayan yerdə sürətli yolda yolu keçir, gəlir üstübə. Sən maşını qaçırdırsan gözgə, o yenə gəlir sənin üstübə. Elə bil ki bu pərvanə kimi o işıq ətrafında. Bəli. Bax bu birinci sindromdur. İkinci onlar niyə deməli xata nədən ibarətdir? Niyə onlar çox vurulurlar? Bilirsiniz Tural, əgər piyada qaça-qaça keçəndə, düzdür bu da yaxşı şey deyil də. Onu vurmamaq şansı çoxdur. Ən qorxulu piyada vaxtı gələnə qədər o siz maşın dayanır adi sürücü, yəni qəza əleyhinə kurslar keçməyən sürücü deyir daha dayanıb da ən axırıncı anda tullanır. İndi sual doğru bu niyə tullanır? İş orasındadır ki onlar bilirsiniz necədir? Onlar yaxınlaşan maşına yox, uzaqdakı maşınlara baxırlar. Elə biz sizi sizlə həll elədilər. Yəni deyirlər ki bu onu mənə vurmayacaq, məni gördüm mənə buraxmalıdır. Raşot sözü Azərbaycanca nədir? Hesablamanı düz aparmırlar eləyirlər. Deməli biz bunu başa düşdük. Həm də ki demək yenə deyirəm dayanıb sonra qaçanı vurmaq çox çətindir. Bildi ki bunu belə eləyirlər. Nə etmək olar? Nə etmək olar ki bunları vurmamaq? Uzaqdan piyadanı gördükdə o dayanıb mı? Hər bir piyadanı biz fikirləşməliyik ki o qaça bilər. Çexovun deməli tüfəng haqqında bir sözü var. Deyir ki birinci aktda, birinci səhnədə əgər tüfəng asılıbsa divarda, üçüncü səhnədə bu tüfəng açılacaq. Bax bu qardaşlarım, bacılarım, yəni sürücülərdən gedir. Bilin sizin yolda olan o yolu düzgün yerdə keçmək istəyən
o piyadalar gece tezi keçecekler. Gece tezi, ona göre de bunu ne demek lazım? Uzaktan gördüğünüz piyada diyanım da hele. Özde bazı piyadalar bizim başımızı çatıştırmak için sotoya bakırlar. Burunlarını kurdalıyorlar. Yani ben başka işle meşgul olam. Altıncı anda kaçırlar. Ne ilə məşğul olursun? Ayağını uzaqdan gördünüz mü? Ayağınızı tormuza qoydunuz mu? Tam onun deməli sürəti biraz artırırsınız, ona çatmamış. Ayağınızı qoyursunuz tormuza. Bu adlanır deməli nəzarət olunan ətalet sistemi. Ta ki onun yanından keçənə qədər ayaq tormuzda olur. Hətta o maşının orta stoykasında olana qədər ayaq tormuzda olmalı. Niyə? Bəzi onlar uzağa baxaraq sizin maşının stoykasına özlərini vururlar. Siz də qalırsınız ki, vallahi özü, vallahi özü vurdu. Deməli tam onu keçirsəz sonra sevinirsiniz, şükür Allah'a. Yeri gelmişken, eğer bölge yollarına gelirsinizsə, orada her zaman lətfəsi piyadalardan uzaq, yolu gedəndə bir görürsünüz ki, yolu oppanıb keçən çərkələr vurursunuz, nə bilim, həşəratlar, müxtəlif kəpənəklər falanlar maşınıza çırpılır. Pervanə. Göre, pervanə effekti. Pervanə effekti, ona hətta çərkə effekti deyə bilərik. Bugün mən rayondan gələndə 8 çərkə vurmuşdum. Və Elşən, salam eləküm. Salam eləküm. Biraz ucadan buyurun eşitir istəyirsən. Adil müəllimdə salam, Antron müəllim. Sizə bir dənə sualım var. Badranlar axşam saat 11 idi. Mən Bakıxanovla düz axıra kimi gəldim. İndi təzə adım bilmirəm, bu Köynadın fabrikasından sola dönmədə gəlməyəcək. Ceyhun Acıbəyli küçəsində, bəli. Orada elə bir qayı məni saxladı. Məni yoxa bəlkə bir 10 maşın saxlamışdı. 2 dənə qayı maşını idi. Deyir ki, siz bu şey nədir onun adı, üzbəyüz gələn nədir? Zoopark'dan gələn. Zoopark'dan gələn yolda siz onları gözləməlisiniz. Bəli, gözləməlisiniz. Sedavar işləyirsə onlar üstünlüyü buna malikdir. Ben de şimdi ben gözləməmişim. 20 ildir mən o yolu gedirəm, hələ də... Siz 20 ildir o yolu gözləmirdiniz, polis saxlayana qədər. Yox, mən daha oradan bir-iki dəfə məni saxlayıb, Zoopark'dan gələn də sağa dönəndə məni saxlayıbdı. Bunlar üçün eləmişəm də vaxtında da bir 10 il bundan qabaq deyə 5 il bundan qabaq. Amma axır var onu bilmirdim. Yox, həqiqətən elədi. Svetofor işləyəndə oradakı nişanlar qüvvədən düşür. Yaxşı. Nə oldu? Təşəkkürlər. Çox sağ olun zənginizə görə minnətdaram. Buyurun Ağır Məhəmməd. Dünən əgər eşitmişdinizsə, dünən təxmini bir yarım saat bu barədə danışmışam. Zoopark'dan gələn üstündür. Yenə bir şey əlavə eləmək istəyirəm. Bax, yoldaş dedi ki, məni bir neçə dəfə zoopark'dan gələndə saxlamışdılar. Amma zoopark'dan gələndə doğrudan da qayda pozuntusuna görə polis oradan gələni saxlaya bilər. Ancaq o biz dediyimiz məsələyə görə yox. Svetofor sönülü olsa yol ver nişanı təbii. Yox, belə svetofor işləyəndə də saxlaya bilər. O dəqiqə fikirləşirlər, bəs Tural belə deyirdi. İş orasındadır ki, axı başqa qaydalar da var. Sağdan sağa dönmək lazımdır. Orada da yerdə deməli işarələr yoxdur. Yəni bir zolaq sayılır. Əgər siz sağda olan maşını qoyub onun solundan sağa dönürsünüzsə və bu zaman sağ hələ orada boşdur, siz hələ sol zolaqdan keçirsiniz, sizi saxlayacaqlar da məsəl üçün. Yəni oradan saxlamağa səbəblər var. Ancaq bu səbəb biz danışdığımız səbəb ola bilməz. Səbəb deyil. Amma yenə təkrar edirik, svetofor işləyirsə, nişanlar qüvvədən düşür. Bu o deməkdir ki, Zoopark tərəfdən gələnlər Bakıxanov küçəsində sağa dönərkən, Bakıxanovdan isə sola dönərkən qarşıdan gələn, yəni sizin sağ qolunuza düşür həmin nəqliyyat vasitələri, onlara yol vermək lazımdır. Tural salam, mən öz özlüyümdə Aqil müəllimi master class adlandırıram. Eşq olsun şahı yazı göndərib, yeri gəlmişkən avtostopun televiziya versiyasında Aqil müəllim məhz master class rubrikasının aparıcısıdır. 497-46-22-yə zəng edin, 91-63 SMS-lərinizə qəbul olunur. Tərlan telefon xəttində de. Tərlan salam. Əleykisalam. Buyurun ucadan, hardasız və sualınız? Mən Aznif dairəsindəyəm. Vəziyyət necədir? Çox pis. Çox pis? Bəli. Ha, nə olar, onda sualınızı verin. Mənim bir sualım var. Bizdə 2013 Toyota-dır, 4. Ona sənaye üsulu yoxdur onda. Bəli. Torka. Ona mən qoya bilərəmmi? Sənaye üsulu dedikdə, yəni istehsalçı zavod tərəfindən və ya hər hansı bir istehsalçı tərəfindən nəqliyyat vasitəsinin ban şüşələrinə çəkilmək üçün jalüzlərin istehsalı olur. Bu məhz dediyiniz şirkət olmaya da bilər. Bu hansısa bir şirkət ola bilər ki, onu istehsal eləsin. Siz onu istifadə edə bilərsiniz. Yəni qoysam, yəni ilişənməz də qaymanı. Xeyr, xeyr. Çox sağ olun. Siz sağ olun, minnətdarım. Bir sual var. Salam Tural. Svetofor işlədiyi halda dirəyə bağlı nişanlar keçərlidirmi? Yəni svetofor işlədiyi halda dirəyə bağlı nişanlar keçərlidirmi? Nə demək istəyir ki, dirəyə cürbəcür hansını deyir? Əgər söhbət üstünlük nişanlarından gedirsə, xeyr, keçərli deyil. O keçərli deyil. Amma söhbət məcburi hərəkət istiqaməti nişanlarından gedirsə, məcburi hərəkət nişanları keçərlidir. Və əlavə seksiyalar svetoforun digər şeylər nəzərə almaqdır. İgidin yaraşığı.
Amerika'da taksi sürücüsü avtomobilinin arka oturacağında brilliantlarla dolu çanta tapıb. Bu brilliantlar nə az nə çox 350 min dollar dəyərində olub. Dəhşətə baxın, sürücü bu brilliantların huş baş sahibini axtarmağa başlayır. Sürücü bir xeyli tər tökəndən sonra həmin sərnişinin New York'dan olan zərgər olduğu ortaya çıxarır. Dürüst taksi sürücüsü mükafat olaraq 10 min dollar və brilliant qolbağ əldə edir. Hər şey bir kənara, mən əminəm ki, Amerika'da avtostop verilişi olsaydı, taksi sürücüsü sərnişini daha tez tapa bilərdi. Telefon hattında Elnur var, daha sonra keçək reklamlara. Elnur, salam əleyküm. Alo, salam əleyküm. Necəsiz Elnur? Sağ olun. Buyurun, eşidirəm. Salam əleyküm, sizə bir sualım var. Hı-hı. Üç palasalı, üç zolaqlı yolda Hı-hı. orta zolaqla maşın nəqliyyat vasitəsi gedirsə, Hı-hı. mən onu gəlib sağdan ötüb keçib gedə bilərəm, abqon demirəm ha. Ötüb keçməyə ixtiyarım var. Üstələməyə deyirsiniz siz? Üç zolaqlı yolda. Bəli. Orta zolaqla nəqliyyat vasitəsi gedirsə, mən onu sağ tərəfdən gəlib keçib gedə bilərəm, abqon demirəm. Yəni keçib getmək, öz zolağımla gedirəm. Öz zolağınıza bəli keçib gedə bilər. Bəlkə onun sürəti 30-dur, sizin sürətiniz 60-dır. Yolla belə yüksəkdir, magistralda gedirəm, üç zolaqlıdır. Siz keçə bilərsiniz, yəni üstələmə deyirlər buna. Qanun pozuntusu sayılmır. Xeyr, ötmə sayıla bilər o halda ki, siz hərəkət zolağını mən dəyişərək. Bəli, bəli. Oldu, sağ olun. Siz sağ olun, minnətdaram, təşəkkürlər. 497-46-22 zəng edirsiniz, 91-63 SMS-ləriniz qəbul olunur. 81-55-ə sürücülük vəsiqəsinin seri nömrəsini göndərin, nə qədər cərməniz var, xəbərdar olacaqsınız. Aqil müəllim, bu ötmə və üstələmə məsələsində qayıdaq reklamlardan sonra. Gələn SMS var, Tural salam, bəlkə dairə nişanının altında yol ver nişanı əlavə etsələr yaxşı olar. Mənim fikrimcə bundan sonra dairədə olan maşına yol verəcəklər. Çünki çox ölkələrdə bu cür nişanları bir yerdə istifadə edirlər. Yusif yazıb göndərib. Yusif, bu praktikanı Azərbaycanda elədilər, uğursuzluğa məruz qaldı. Məsələn, dairəvi hərəkət yol nişanına yol ver nişanı qoydular. Hamı başa dairəyə yol verməyə. Yol veri çıxardan kimi hamı deyəndə ki, yol ver var idi, indi yol vermirəm və s. və s. Yəni, ya bu nişan daim olmalıdır, ya da heç olmamalıdır. SMS-lər var, oxuyacağım, cavablandıracağım, amma Aqil mənim, bu ötmə və üstələmə fərqləri nədir? Nədən ibarətdir? Yəni, dinləyici soruşurdu, indi suala mən cavab verdim, amma siz izah etsəniz, bir də yəqin ki, belə sual yaranmaz. Yəni, ötmə və üstələmə nədir, bir-birlərinin fərqi nədir və bunlardan hansında daha bunların hansı daha təhlükəlidir? Tural, bir və ya bir neçə nəqliyyat vasitəsini, hərəkət zolağınızı dəyişməklə üstələyirsinizsə, yəni ondan qabaq olursunuzsa, bu ötmədir. Hı-hı. Deməli, hərəkət zolağını dəyişmədən, loru dildən deyirəm də, məsələn, sol zolaqda o gedir, sən də sağdasan, o 30-dan gedir, sən 60-dan gedirsən, icazə verib. Hı-hı. Onun yanını düppədüz keçirsən, amma onun qabağını keçmirsən, o, yəni zolağını dəyişmirsən. Yəni elə necə gəlirdin o yolla da gedirsən 60-la onu ötürsən, amma zolağını dəyişmirsən. Dəyişən kimi o da sağdan ötmə olur. Babudur. Bu üstələmə adlanır. Onlardan hansı təhlükəlidir? Yəni yəqin ki ötmə təhlükəli olar, ha? Belə deyim də Tural, pis sürücü ən təhlükəsiz yerdə elə şey eləyə bilər ki, yəni o üstələməni də xatalı eləyər. Amma əlbəttə ki, elə adından göstərdiyi kimi ötmə daha xatalıdır. Çünki əgər üstələmədə qazı basıb sürətli artırırsansa, deməli ötmədə artıq qazı verib güzgülərlə işləməlisən, özünüz bilirsiniz, axı bizim bəzi sürücülər yalnız üzlərini qırxanda güzgüyə baxırlar. Yəni burada uca xatadır. Güzgüyə baxaraq deməli zolağı dəyişirsən, o sürəti artırırsan, bu zaman ötdüyün nəqliyyat vasitəsi mane olmamalıdır nəzəriyyədə. Bizdə nə tər olur? Doğru, məni ötür, qazı artırır. Yəni sonra da geri qayıtmalısın. Aydın məsələdir ki, ötmə həmişə daha təhlükəlidir. Bu təhlükəsiz ötmə barəsində bir qısa olaraq toxunaq. Hansı qarşıda nəqliyyat vasitəsi gəlir. Amma ötmə icazə nişanı var, yəni ötmə qadandır, yol nişanı yoxdur. Siz qarşı zolağa çıxmaqla geri yenidən öz olanınıza qayıtmalı, ötmə edə bilərsiniz. Qarşıdakı nəqliyyat vasitəsi ilə ara məsafəsi arxada qabaqdakı nəqliyyat vasitəsinin arxa təkərlərinin yerə bitişən hissəsini görməklə ibarətdir. Bəs ötmə zamanı qarşıdakı nəqliyyat vasitəsini təhlükəsiz ötmək üçün nə qədər ara məsafəsi olmağı yaxşıdır? Yəni ki, bilirsən ki, girədin, çatdırdın, o da sənə görə dayanmadı, bu birisi də sənə görə tormozlamadı. Mən sizə başa düşdüm Tural. Biz şəhərdə o deyirik təkəri görməyə. Deməli, trassada belə deyə, lorudur da trassada. Həmin bu məsafə əksinə
ötdüyün nəqliyyat vasitəsindən nə qədər uzaqdan başlamısansa, əlbəttə yol boşluğusa, bizi necə olur? Bəzi sürücülər mən rayon yoluna gedəndə fikir verirəm. Deməli qabağında yük maşını gedir. Bizim o şəhər içində deyirik, təkəri görəsən. Bəli. Gedir saatda 100 ilə gedəndə. Bəli. Onun təkərlərinə 5 metr qalmış dayanır. Elə bir arada çıxardır maşını sola və qəflətən gedir. Bundan səhv şey ola bilərmi? Deməli ötmə nə qədər imkan daxilində məsafə biraz uzaq olsa, daha təhlükəsiz, daha səlis qarşı zolağa çıxıb biz qayıda bilərik. Burada amma çoxlu faktorlar var da, məsəl üçün. Bir də bir dənə də xatanı deyim. Ən çox, ən dəhşətli yol nəqliyyat hadisələri elə bil ki, dəstə halında bəli, ötməyə getməkdir. Deməli, bir maşını ötdüz, qabaqdakı getdi sən də onun dalınca. Bir də arxancılıq yaranır da. Yəni qabaqdakı ötürdü, hər şey yaxşıdır. Sonra nə olur? Qabaqdakı pis, yox, qabaqdakı pis ötməyə gedir, amma çatır qayıtmağa. Birdən sağa burur, sən bir də görsən kamaz üstünə gəlir. Yəni ki, ona buna qoşularaq dalbadal, dəstə halında ötməyə getmək çox xatalıdır. Əgər ötməyə gediriksə, tək getsək yaxşıdır. Və bir neçə faktor var, indi verilişim və nə qədər ara məsafəsi, yəni qarşıdakına. Amma biz necədir? Ən təhlükəsiz, heç o görünməsə də ən yaxşı variant odur ki, qabaqdan maşın görməyəsiz. Bizsiz necə faktorlar var? Biz təcrübəliyik, siz bəli, də artıq təcrübəlisiniz. Biz nəinki qabaqdan gələn maşını görürük, onun sürətləndiyini, müəyyən sürətini artırmağını görürük. Yeni sürən deyir uzaqdadır da, o uzaqdakı da bəzi insanlar, məsələn məni görəndə ki, kimsə ötməyə gəlir mənim qarşıma, mən sürəti azaldıram, sağa götürürəm ki, birdən çatmaz. Amma bəzi insanlar nə edir? Görəndə ki, kimsə ötməyə gəlir, sürəti artırır. Sən mənim yoluma keçmirsən, qazı artır. Tural, ona görə yeni sürənlər birinci 3 ay, 6 ay, 1 il nabrana gedəndə öt məsələri yaxşıdır. Qardaş məsləhət. 497-46-22 zəng edirsiniz. 91-63 SMS-lərimiz qəbul olunur. Bizim mikrofonumuz cırılıyır, amma verişimiz davam edir. Gələn SMS-lər var, oxuyuram və cavablandırırıq. Həmçinin Memar Əcəmi metro stansiyasının yanında dairə nişanı qoyublar hər üç tərəfdən, amma bu nişanlara fikir verən yoxdur, Yusif yazıb göndərib. Salam Tural, həmişə sizə qulaq asanda ləzzət eləyir. Amma bu dəfə qanımız qaraldı. Tbilisi bağlandı. Altın sürücüsü Ramin və Elşən. Hörmətli Ramin və Elşən, siz Tbilisi prospektindən istifadə eləməyin. Girovdan çıxarmamaq rüsumu çıxarmamaq rüsumu var mı? Girovdan çıxarmamaq rüsumu yoxdur. Çıxarmaq rüsumu var 17 manat texniki pasportun dəyişməsinə. Mənim adım Riyatdır. İnzibati xətalar məcəlləsi 36.1 maddəsinə görə inzibati xəta tənbehi 2 ay müddətinə görülə bilər. Bu nədir deməkdir? Yəni 2 ay ərzində sizə inzibati protokol tərtib olunub cərimə yazıla bilər. Çox sağ olun Tural cavaba görə, amma mən onları bir yerdə istifadəsinə tərəf tuturam. Yaxşı olar onları bir yerdə test edədilər. Məncə bu dəfə bəhrəsini verəcək. Hörmətlə Yusif yazıb göndərib. Yusif, daimi olsa test etmək olar, amma yenə də fikirlərini dəyişib oradan yol ver nişanını oradan çıxarsalar bir qədər yenə də qarma qarışıqlığı yaranacaq. Salam Tural, Zaqatalada qonaq olduğum vaxt məni saxladılar. Səbəbi də maşında avariyeni lampaların amerikanka olmasıdır. Cərməsi 150 manat dedilər. Ümumiyyətlə bu qanun pozuntusu sayılırmı? Ümumiyyətlə qəza işıqlarının amerikanka olmasının mənası nədir? Yəni siz onu mənə izah etsəydiniz çox şad olardım. Yəni mən belə jargonları bilmirəm. İlqar bizə zəng edib onu eşidək, daha sonra keçək hava proqnozuna. İlqar, salam əleyküm. Salam Tural, aqibətiniz xeyir, buyurun, sualınızı eşidirəm. Müəllim, bizdə biraz maşınla problem var idi, sizə məsləhət soruşacaqdır. Yəni, mənim maşın var idi, kreditdə idi. Aha. Yəni, tex pasportda mənim adımda, kreditdədir, bankda da mənim adımdadır, suğorta, hər bir şey mənim adımda. Yəni, biraz problem olduğuna görə maşını satdım, necə satdım, yəni, bu başdan 6500 ödəmişdim banka. Mən adama satdım, o mənə dedi ay bay 2000-2000 gəlib aparasdan. Mən getdim həmin adamın 3 ay getdim danca, 4 ay getdim pulumu vermədi. 3-cü ay getdi başqasına davernusuna satdı. Yəni mən ona bir dənə etibar nəmə vermişdim. O da götürüb satdı başqasına. İndi mən qalmışdım ortalıqda. İndi məhkəməyə vermişəm bu işim. Gəl belə eləyək də, o satıb deyəndə ki, tex pasport həmin başqa adamın şəxsinin adına keçir. Xeyr, mənim adımda. O satmaq sayılmır ki, etibarına mən ləğv eləyin. Aha, eləmişəm müəllim. Ləğv bundan qabaq eləyin polisə, pulumu verməyəndə mən getdim ləğv elədim. Etibarına mən ləğv eləyin və həmin avtomobilin gibi polisə məlumat verin, polisə qaytarsın avtomobili. Elə indi mən bu alan adam da, mən satdığım adam yox, ondan bəli, alan adam da deyir ki, sən məndən maşını istəmə. Mən onlara da zəng edirəm, deyim ki, qardaş, qaytarın maşını. Problemdir, mənim pulum verilməyibdir, mən ortalıqda qalmışam. Məni fırladır, o da afrist deyir. Yəni dedim ki, belə-belə də, yəni sizdə problem olacaq. Dedi məndən niyə istəsən maşını? Sən get pulu ondan tələb elə. Yox, onun heç bir hüquq qüvvəsi yoxdur. Yəni həmin şəxs ümumiyyətlə istəsə belə məhkəməyə versə, həmin avtomobilin mülkiyyətçisi deyil. Mülkiyyətçi tex pasportla sizsiniz və onun üzərində qərarı siz verirsiniz. Müəllim, başda da mənim adım adı tex pasport
pasportu, hamısı, hər şey mənim adımadır. Sadəcə bunlar mənə deyir ki, əgər sən məhkəmə versən, biz sənin üzvə duracağıq ki, pul vermişik sənə. Mən dedim ki, yox, 100 dəfə dursun, əsas yoxdur. Yəni bilirsiniz necə, o istəyir. Mən onlarla da, müəllim, mən onlarla danışmışdım ki, pul verdikdə notarisə gedəcək. 100 manat versəz də notarisə yazılacaq, veriləcək verdiniz. Başda qutarandan sonra mən sizə hər şeyi keçirəcəm adınıza. Mən heç sizə verilmədi pul, heç notarisə də gedilmədi. İndi 10 aydır düşmüşəm bunun dalıdır, indi qatıb gedib Türkiyəyə. Satım maşını Türkiyədədir o insan. Yo, siz sadəcə olaraq maşını polisə ərizə yazırsınız. Qeydiyyat hansı rayonda qeydiyyatdasınız? Sumqayıtdı məlum. Sumqayıt şəhər polis idarəsinə məktub yazırsınız. Aha. Ki sizin avtomobilə verilmiş etibarla ləğv olunub. Xahiş edirəm, avtomobilim tapılıb geri qaytarın, mənə qaytarsın və s. Məlum, indi bir də söz, mən məhkəməyə vermişəm, ayın iyulun 5-i bizim məhkəmə olacaq. Bəs o məhkəmədə də problem yoxdur, məhkəmə onsuz da qərar çıxaracaq ki, avtomobil tapılsa sizə qaytarılsın. Yəni ki, mən hüquqlarımı tapdalamayacaqdım, yəni maşınım qaydalacaq. Əlbəttə, mülkiyyətçisizsiniz, o heç bir mülkiyyətçi sayılmır. 3 aydakı maşının krediti ödənilmir, gizlənilir, ödənilmir. Yox, başa düşdüm, siz onu eləməsəniz də bank onsuz da maşını həbsə erdirəcək. Hə, yəni qoyulmur, müəllim, heç bancada getdim mən. Bancadan bancın işçisinə mən deyirəm ki, bəs belə də mənim maşınımda belə problem var. Onu kim ödəyir, onu mənə de. O işçi mənə deyir ki, demirəm mən. Yox, indi o demirəm başqa bir şeydir, amma əgər banka görə pul ödənmirsə, bank özü həbs verəcək, o pulu siz onsuz da ödəməlisiniz, ya bankı maşını bank götürəcək, əgər pul ödənilməsə. Əsas olaraq mülkiyyətçisizsiniz. Problem yoxdur, narahat olmayın. Həmin adam olsa maşından olacaq. Mən bir də sualım xahiş edirəm. İndi bu bankda o gedişdirmələri nəzərdə bir yerdə 1600 manata qədər çıxıbdı. Mən indi məhkəbədən kağız alıb ora verəcəm ki, yəni gedişmə bu səbəblərdən olub, amma öz məbləğini ödəyəcəm də 570. İndi bu o hissəsini deyə bilmərəm mən sizə qardaşım. Məhkəmə nə verəcək, nə olacaq? Yəni ki, mülkiyyətçi mənim də maşınım. Bəli, mülkiyyətçisiniz, avtomobil sizə qaytarılmalıdır. 3 nöqtə. Təşəkkürlər. Siz sağ olun, minnətdarım. 497-46-22 zəng edirsiniz, 91-63 SMS-ləriniz qəbul olunur. Yəni nə qədər demək olar? Etibarnamənin heç nə eləmindi. Avtostop. Qanunun hər üzünü tanıyın. Gələn SMS-lər var, oxuyaq və cavablandıraq. Salam Tural, adım Anar, 171 sayılı avtobusun sürücüsüyəm. Avtobus dayanacağında taksilərin çoxluğundan kənarda saxlamağa məcbur oldum və məni yol patrul xidməti saxlayaraq 60 manat 3 ballıq protokol yazdı. Bu nə qədər düzgündür? Axı dayanacaqda yer yox idi saxlamağa. Yol patrul xidməti isə mənə dediyi dəxli yoxdur. Nə məsləhət görürsüz? Mən məsləhət görərdim ki, inzibati protokoldan şikayət edəsiz. Buna dillər son zərurət. Siz həmin taksiləri tapdalayıb avtobus dayanacağına taksiləri tapdalayaraq girməli deyildiniz. Mən sizə məsləhət görürəm ki, protokoldan şikayət edin və həmin inspektorun o cür demək ki, mənə dəxli yoxdur, düzgün deyildi. Çünki həmin elə inspektora birbaşa aidiyyatı vardı. Salam, Quliyev Mərdan İbrahimovla məxsus şəxsiyyət vəsiqəsi, sürücülük vəsiqəsi, maşının tex pasportu və etibarnaməsi itib. Xahiş edirəm, bu barədə elan verəsiz. Bunlar Lökbataran dairəsində bitib. Salam, maşın bankda kreditdə general etibarnamə ilə sürürəm. Mən xarici ölkəyə keçə bilərəm. Əgər keçə bilsən, nə sənədləri lazımdır? Çox sağ olun. Bankın icazəsindən sonra keçə bilərsiniz. Salam, nömrənin birinin itirilməsinə görə cərimə varmı? Elnur 758 yazıb göndərib. Nömrənin itirilməsinə görə cərimə yoxdur. Aqil müəllim. Bəli. Yaşılda keçdiyin zaman qəza baş verərsən, haqsız sayıla bilərsən mi? Yəni sən yaşıla keçmişsən. Sən yaşıla keçmişsən, qəza baş verib, haqsız sayıla bilərsən, yoxsa yox. Belə şey var. Tural, elə yaxşı məsələyə toxundunuz. Yəni başıma gəlmir, ona görə deyə bilmərəm, amma belə şey var. Tural, yaxşı məsələyə toxundunuz. Sürücülərin bəziləri, məsəl üçün, toyda zata bilirsiniz də, ən populyar söhbət nədir? Ləbləbi söhbətləri. Məni yaşıla getdim, məni saxladılar, mənə yazdılar. Qıraqdakılar da soruşmurlar, sən konkret nəyindin? Və fikirləşlər belədir. Amma əslində yaşıla gedəndə həm yol hadisəsi olubsa onun da günahkarı olmaq mümkündür. Həm cərimə də yazıla bilər. Birinci başlayaq. Qaydalar nə deyir? Sənə yaşıl yanıb da. Qaydalar deyir ki, piyada yolu keçib qutarmayıbsa imkan ver o keçsin. Var elə şey. Bəli. Deməli piyada yolu hələ keçmirsə onun qabağından vızıltı ilə keçirsənsə sən günahkarsan ya yox, sənə protokol yazıla bilər. 50 manat. Ondan keçəndə savadsızlıq, texniki savadsızlığın ucundan o piyadanın ayağını basa bilərsənmi? Bəli, var. Ola bilər. Bak, cinayət işi də ola bilər də, yəni böyük xəsarət vurmusansa. Hı-hı. Bundan başqa, başqa maşınlar haqqında sən günahkar ola bilərsənmi? Ola bilərsən. Tural, operativ nəqliyyat vasitələri sayrışan işıqları yandırandan sonra və bundan başqa hələ xüsusi siqnal bunu eləyəndən sonra və ehtiyatla sən onu buraxmalısanmı? Bəli. Gedib onu yaşıla vurarsan, yenə günahkarsan. Hı-hı. Bundan başqa, hərəkətini başa çatdırmalı avtomobilləri buraxmalısan axı. Deməli, dinləyicilər yaxşı təsəvvür eləsinlər. Bu
Mətbuat prospekti. İndi nə deyir? Bəli, Mətbuat prospekti. Mətbuat prospektidir. O dinləyicimiz yazmışdı. Əvvəllər dairə, indi dairə olmayan. Musabəyev heykəlinin yanı. Yəni Bakıda böyük yol ayrıcıları azdır, amma burada gör nə ola bilər. Orada böyük yol ayrıcı var. Yəni düz yolu girəndə dairəyə daxil olur. Yaşılın axırıncı anında orada girirsən. Yaşla gəl 60 ilə getmək istəsən düz Mətbuat prospekti ilə. Orada artıq yuxarıdan düşənlərə yaşıl yanır. Hı-hı. İndi o yaşılı tutaq ki yandı, o da fikirləşir yaşılı sürür və yol hərəkəti hadisəsi olur. Kimdir günahkar? Tural, siz? O biri deyəcək ki, mən... yox, o da günahkar. Axı qaydalar deyir ki, hərəkətini başa çatır. Siz qanunu pozmamısınız ki? Siz yaşla girmisiniz, 100 ilə getməyəcəksiniz. Axı orada 60-dır. 60 ilə gedəndə o başa çatınca artıq onlar gəlməlidir. Onlar sizi buraxıb gəlməlidir. Yəni belə nüanslar var, ay Tural. Görək İlham nə deyir. İlham bəy, salam əleyküm. Alo. Yoxdur İlham telefon xəttində. 497-46-22 zəng edirsiniz. 91-63 SMS-lərinizi qəbul olunur. Tural, salam, vəsiqə almaq üçün həkimdən kağız lazımdırmı? Deyirlər ləğv olunub. Ümumiyyətlə vəsiqə almaq üçün həkimdən kağıza lazımdır. Siz, mən bilmirəm indi kim deyir belə və bunu niyə yarımçıq deyirlər? Hərə özünə sərf eləyən kimi izah eləyir hər şeyi. Sürücülük vəsiqəsini 60 yaşına qədər şəxslər dəyişdiyi zaman onlardan tibbi arayış tələb olunmur. Sürücülük vəsiqəsini yenicə almaq istəyən şəxslərdən isə tibbi arayış tələb olunur. Dəyənət bəy, salam əleyküm. Salam əleyküm. Haradasınız? Mən bu dəqiqə Dərmanov metrosundan düzü gedirəm Heydər Əliyev. Vəziyyət necədir orada? Orta, normal. Necə? Ortadır, orta. Yəni yavaş yavaş, orta sıxlıqdır da, çaş pik vaxtıdır yəqin ki. Şükür Allah, buyurun eşidirəm sualınızı. Mən bir yaşlı qardaşı görə zəng elədim, o dedi, maşını satmışam, neynəmişam, şey dedi. Axı elə bir şey ona bir şey deyil ki, o depozit olan maşını sata bilsin. Nə o sata bilməz, nə də o ikinci şəxs başqa bir şəxsə sata bilər. Yox, orada etibarnamə olub, deyil, satqı sayılmır. Etibarnamə olub da, o sürməyə etibarnamə verə bilər. Mülkiyyət etibarnaməsi verə bilməz, təbii ki. Hə, sürməyə etibarnamə verə bilər. O ona verdisə sürməyə etibarnamə, onların arasında danışıq ola bilər ki, hə, bu ayda pul verməklə. Amma ikinci şəxs, üçüncü şəxsə necə satıb o maşını? Satmayıb, etibarnamə verir, çünki satmaq sayılmır axı, qanun o satmaq sayılmır. Onun üçün deyirəm ki, o üçüncü şəxs o deyil, çıxıb gedib Türkiyə. O ona da, o birisinə də için, indi alan da sürməyə alıb da vermişsiniz. Təbii ki, təbii ki, hə. Yəni onun onda nə problem var ki, özüm belə 10 aydır salıb dağıdaşam? Yox, bilməm nə problem var, amma ən bilirsiniz olan kim olacaq? Bu, axırıncı maşını sürən var, ha. Maşına ola, öz dediyinə görə, deyə təklif eləmişəm ki, maşını qaytar, həmin adama, satan adama qaytar, mən maşınımı gələrdim, o da deyir, məndən sən ala bilməzsən. Hə, yəni, əsas olan ona olacaq, çünki məhkəmə rahatlıqla onun əlindən alanda, həmin adam nə qədər alıb, bəlkə bir 12 min pul verib, məsəl üçün deyək, həmin o pul havaya gedəcək, o pulu heç kimdən də ala bilməyəcək, çox hərf. Yox, burada bir sənə də çıxır, bizim bu insanların bir-birinə qarşı münasibətidir, yoxsa insanların belə savadsızlığıdır. Yəni bu davranış məsələsində də belə deyək. Mən sizə bir şey deyim, dünyanın böyük ölkələrində insanlar arasında etibarnamə deyilən şey yoxdur. Yəni mən gəldim, sizin maşınınızı götürdüm, getdim, sürürəm və heç kim aldatmayacaq ki, yox sən pulu vermədin, mən sənə qaytarmıram və s. və s. Bilmirəm niyə görəsə bizdə hamı bir-birini aldatmağa çalışır. Niyəsə görə? Mən də elə onun üçün deyirəm ki, yəni etibarnamə nə deyilən bir şeydir. Əgər mən sənə bir şeyə etibar edirəmsə, bunu niyə görə sənəd formasında etibar eləməliyəm? Əgər bir şey etibar eləyirəmsə, bu bir. Əgər bu bir də, ikinci, əgər mən bu maşını kiməsə vermişəmsə, və ya satmışamsə da, bu sənəti vermişəmsə, ona demək ki, mən etibar eləmişəm də, bu niyə etibar naminlə olmalıdır? İkinci də, nikah hazırda biləcək hər yerdə qanunlarımıza görə, 18 manat, 22 manatdır mən bilən. Bəli, heç etibar naminə ehtiyac yoxdur. Ha, etibar naminə ehtiyac yoxdur. Gedin, yəni bir saatlik bəlkə çəkilən bir vaxtdır. Bunu keçirdin adınıza da. Yəni heç bundakı vəziyyətdən başqa. Elə hamı bir dəqiqə etibarnamə ilə alır. Hamı bu və həmişə də hamı da zəng edir mənə, məndən o problemin həllini soruşur. Nəyə görə? Mən nə edeyim? Hə, mən nə edeyim?
Enes, bunu evvelden düşünmeye lazım. İçin böyle bir şey olsaydı ben ne yiyeceğim? Aydındır. Teşekkürler. Çok sağ olun İlhan Bey. Zenginize göre minnettarım. Sesiniz eşidildi. Teşekkürler. 497-46-22'ye zengidir. Siz geri gelmişken bu bazar günü öyle biz etibarnameden danışacağız. Bazar günü 11.35'de dost kanalların birinde səhər-səhər Avtostopun televiziya versiyasını izleyin. Master Class'ı təmiz ayrı bir formatta görəcəksiniz və həmçinin biz etibarsız etibarname mövzusunda danışacağız ki nəqliyyat vasitəsi təkrar qeydiyyətə qoyan zaman bunu etibarname ilə etməyin. Salam, general etibarname ilə maşını öz adıma keçirə bilərəmmi? Dövlət rüsumu nə qədərdir? Avtomobili özünüz öz adınıza keçirə bilməzsiniz. Evdəkilərin birinin adına keçirə bilərsiniz. 17 manat çek pasport, 22 manat nömrə. Mən geriyə dönmə nişanı olan yerdən sağdan gələn maşınla nə qədər məsafədən dönə bilərəm? Yəni sağdan yəni yəqin ki siz qarşıdan gələni nəzərdə tutursunuz. Geriyə dönür, dönmə zamanı qarşınıza gələn nəqliyyat vasitəsindən nə qədər məsafəniz olmalıdır? Sizin dönmə zamanı elə məsafəniz olmalıdır ki ara məsafəsi qanunda göstərilib. Siz onun istiqamətinin, sürətinin dəyişməsinə və qəza vəziyyətinin yaranmasına səbəb olmayasınız. Yəni siz onun yoluna birinci qəfildən çıxmalı deyilsiniz. Sizə görə o dayanmalı deyil, sürəti dəyişməli deyil və qəza törənməli deyil. Yəni ara məsafəsini metrlə göstərməyiblər qanunda. Sadəcə sürücünün öz öhdəsinə buraxıblar ki, daha təhlükəsiz şəraitdə dönməlisiniz. Nə qədər təxmini? Yəni metrlə çevirsək onu, Aqil müəllim. Tural, deməli biz geri dönürük, qarşıdan maşın gəlir. Deməli biz ona mane olmamalıyıq. Yəni yol vermək nə deməkdir? Mane olmamaq. Bu o deməkdir ki, yəni mane olmursansa sən onunla bir yerdə dönə bilərsən. Bəli. Amma mane olmayasa, nədir mane olma? Sürətin dəyişməsin, istiqamətin dəyişməsin. Tural, deməli nə qədər çox olsa o qədər yaxşıdır bu. Bir. Amma sizə deyim bu xatalı şeydir. Bir hərdən məsələn ki mən görürəm ki məsələn Nobel prospektidir deyirlər. Bəli, bəli, bəli. Nobel prospektində. Orada ara kəsmələr var, geri dönürsən. Orada geri dönəndə məsələn qabaqdan maşın gəlir, sürətlə gəlir də, orta zolaqla gəlir, sağında da bir maşın var. Gəlir də öz zolağını. Sən ona dönsən ona mane olmayacaqsan. Amma burada bilirsiniz necə faktorlar var. Bəlkə axırıncı anda o biri o birini sıxdı. Sağdakı ortadakını sıxdı. Axı siz bilirsiniz mən demişəm bizdəki sürücülərin çoxsunda instinktiv manevr etmə var. Nədir bu? Bir təhlükəni gördüm sağdan. Daha fikirləşmirəm solda Tural orada ehtiyatla dölür, mane olmamaq. Başa düşürsüz o dəqiqə rulu sola çəkirlər. Ona görə hamısından yaxşısı o sürətlə gələn yerlərdən gedir. Qoy keçsinlər sonra döngünə. Mən izah edə bilmirəm. Yəni təxmini 1 dəqiqə, 2 dəqiqə vaxt itirmək lazımdır. Salamat odur. Çünki o istiqamətin dəyişsə sən qalatsan ki, o əvvəl axı dəyişməmişdi, sonradan dəyişdi. Və əlavə olaraq yenə öz zolağın önündə. Bəzən bizdə geriyə dönməni belə edirlər. Yəni biri dönür, biri başlayır onun sağından başlayır geriyə dönməyə. Bu zaman belə deyək də nəqliyyat vasitələrinin bir-birini sıxması baş verir. Bəli, çünki bəli. Mən dönürəm bacurun qırağı ilə, o mənim sağımdan. Bir də siz gəlir onun sağında. Tural yaralı yerimə toxundunuz. Tələbələrlə gedəndə məsələn dönürsən də, sən bir sağında durur, sağa baxır, sən də sağa baxırsan. Sən buna da baxırsan, ona da baxırsan. Deyirəm tələbəyə vermə qabağa, vermə. Elə bilmə o paralel gedəcək. O sağa baxa-baxa heç bir tərəfə baxmadan ürək istəyən kimi dönəcək və görəcək oradan sıxırlar. Sənə baxmadan bir az da sıxacaq, sən qalatsan tələdə. Yəni ki, bardurla onun arasında bir saniyə gözləsən, o gedir, sonra sən gedirsən. Belə xırda şeylər var. Xırda sekretlər var. 497-46-22 yazan gedin, 91-60 SMS-lərinizi qəbul olunur. Yol hərəkətindən bağlı istənilən sualı mənə ünvanlaya bilərsiniz. Nəysə, səsimiz başlayır efirlə səslənməyə. Promotes səs Lalə Məmmədova, amma mən bu dəqiqə duetdə Aqil Rəhimovluyam. Avtostopu dinləyirsiniz. Bir neçə saniyədən sonra ölkə və ölkə xaricində baş verən xəbərləri sizə mətanət çatdırmayacaq bugün. Bunu biləsiniz. 7 tamamda. Bizim radiomuzun divizi səsləndikdən sonra, jingle səsləndikdən sonra Avtostopun ikinci hissəsinə start verəcəyik, hörmətli dinləyicilər. 497-46-22-yə zəng edirsiniz. 91-60 SMS-ləriniz qəbul olunur. Yol hərəkətlə bağlı istənilən sualı bizə ünvanlaya bilərsiniz. Avtostopa start verdik. Verilişimizin ikinci hissəsindən start verdiyi 497-46-22 zəng edən 91-63 SMS-ləriniz qəbul olunur. Hər cümə olduğu kimi Aqil Rəhimovla, təlimçi Aqil Rəhimovla bu verilişi sizə təqdim edirik və yol hərəkəti tərkəsindən danışırıq. Siz suallar versiniz, sualınıza cavab veririk və yeri gəlmişkən Aqil müəllimin yanında hazırlaşmaq istəsəniz, təcrübənizi artırmaq istəsəniz, qəza əleyhinə kurslarda qəza əleyhinə tədris almaq istəsəniz, 3wprofi3s.com saytına daxil olun. Profi 3wprofi-s s.com saytına daxil olun. Ağır məmin əlaqə nömrələri var, danışa bilərsiniz. Ceyhun bizə zəng edib, onu da işləyək. Ceyhun, salam əleyküm. Əli, axşamınız xeyir olsun. Aqibətiniz xeyir olsun. Haradasın Ceyhun? Mən biləcəyəm. Vəziyyət necədir biləcəyərdə? Normaldır, yaxşıdır. Şükür Allaha. Buyurun Ceyhun, işləyirəm.
Mən dünənləri nömrələrimi dəyişdim maşınında, daha doğrusu. Respublikan qayısında. Oradan çıxanda texniki pasportu itirdim. Aha. Nə saldım, nə təyib bilmirəm, axı itirmişim. Yəni maşın nömrəsi neçədir? 10 SS 281. Yəni o nömrənin sevincindən əliniz əsdi, harası düşdü o texpas? Bilmədim axı. Nömrələri götürdüm. Texpas vurdu çalmışam. Nəzər olub heç özüm də. Bir də gələndə evdə bilməm ki, baxıram sənədlər yoxdur. Aha. Bir dənə sadəcə texpasportdur. Bir etibarnamədir, bir də sığortadır da. Vəsə əsas mənə elə texpasport lazımdır. O birisilər hasandır sonra almaq ola. Əsas kim tapsa. Siz dala qayıdırsınız şeyə, belə deyək də, Dövlət Yol Polisi İdarəsinə. Yox, mən ora bütün hamısı otaqlara məlumat vermişəm, nömrəmi də qoymuşam. Sadəcə olaraq orada heç bir məlumat olmayıb da, dünən kimsə tapabsa yaxınlaşmayıb heç bir otaqlara. Yox, təzə texpasport alındı, həmin texpasport alındı. O xərci çoxdur. 17 ay nə xərci qarşı 17 manatdır sizdəki xərci? 1 ay deyil, 1 ay müddətində gözləmə. Ay, yoxdur elə şey, qanunda yoxdur 1 ay gözləməsi. Onu kim çıxartdıysa özündən sizdə. Qanunda elə şey yoxdur. 50 manat ərzədən pul istəyirlər. Yox, ərzənin 50 manat olması ilə bağlı nə qarşı? Dövlət rüsumu haqqında qanunda göstərir ki, mən 50 manat rüsum ödəməliyəm. Ərzənin yazılmasına heç yekdə 1 manat pul almırlar. 50 manat. O deyir, bir dənə şey, nədir axı, söz deyir, o bir dənə ərzi 50 manat istəyir, bir ay geç gözlə, axtarışa ver, sonra gəl bura, bir ay tamamında olmasa, biz sizə texpas bilirəm. Yox, elə şey yoxdur, qanunda. Gəlsən, zülüm çəksən. Yox, qanunda. Yəni, real həyatdan deyir, də söhbət, biz yeyib gəlir bu qaya, bir günə sətinliklər. Yox, indi on nəsə deməyi, baba, siz mənə niyə zəng eləmişsiniz, deyirsiniz ki, elan olsun, düzdür? Bəli. Mən sizə deyirəm ki, dostum, elanla məsələ düzəlsə, dərd yarıdır. Yəni siz onu ərizə ilə müraciət edirsiniz. Bilirəm, mən o yəni mən indi zəng elədim, o deyir, bu oğlan saman çöpündən də olsa yapışır. Ona görə dedim, indi baxma da qismətdir. Kimsə taparsa, yəni hörmətini eləyərəm. O da axırıncı variantı gedib təzə texpasport almaqdır. Gedin alındı. 2-3 gün müddətində tapılarsa ona görə dedim. Yəni 10 SS 281. Bəli. Niyə o nömrəni seçmişsiniz ki? Yox, o maşını elə alanda elə idi. Prost üzü cırılmışdı, köhnə nömrələrdən idi. O kağızlı nömrələrdən idi. Deməli, mən istədiyim yol hərəkəti haqqında qanunun 28-ci maddəsinin 4-cü bəndi var. Yazılır ki, nəqliyyat vasitəsi sahibinin soyadı, adı, atasının adı dəyişdirildikdə, ona verilmiş nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi itdikdə və ya yararsız hala düşdükdə, nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi dəyişdirilir. Qanunun 3-cü hissəsi. 3-cü hissəsində nə deyilir? Yazılır ki, nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi verilməlidir. Göstərilməyib orada ki, bir aya verilməlidir. Bu, verilməlidir bir gün ərzində. Çünki qeydiyyat şəhadətnaməsinin, nəqliyyat vasitəsinin qeydiyyatı 45 dəqiqə ərzində bitməlidir. Qeydiyyat şəhadətnaməsi o qeydiyyat işinə aid olduğuna görə bir ay söhbəti yoxdur, mənim dostum. Yoxdur. Xeyr. Yəni, mənə orada elə məlumat verir. Ona görə. İndi sizə səhv məlumat verir. İndi kimdirsə, yəqin pensiyaya çıxırdı, yanına sədi onu deyib. Olsa mənə tapa bilmirsən, mən sənə dedim bunu. Vəssalam. Təşəkkürlər, çalsın zənginizə görə. Minnətdarım. 497-46-22-yə zəng edirsiniz. 91-63 SMS-lərinizi qəbul olunur. Yol hərəkətlə bağlı istənilən sualı mənə ünvanlaya bilərsiniz. Gələn SMS-lər var. Aqil müəllim oxuyaq və cavablandıraq. Santural maşının nömrəsi itib 90-530. Övsən yolunda itib. Adım Vüsaldır. Xahiş edirəm. Elan edin. Etdim mi? Aqil müəllim, bu nömrəni necə itirmək olar? Yəni, getdiyin yerdə yolda nömrə düşür. Yəni, Tural, yəni, mənim ağlıma gəlmir bu. Məndə olmayıb, Allah eləməsin. Olanda hər şey olur da, Tural. Ya, onda yəqin ki, sürət çox olub, o harasılı bir zərblə düşüb, yox, ola bilsin, nömrə yaxşı bərk edilməyib. Siz fikir vermişsiniz, nömrələr plasmasla bərk edilir də, yəni, o iki plasmas bir-birinə batırılır. Bəli. Mən, məsəl üçün, bu olmasın da, neyim? Mən görmüşəm ki, o plasmaslar birazdan istidən aralanıb düşə bilər. Aha. Mən onları kreyləmişəm bir-birinə. Yəni, mən çox ehtiyatlıyam da, yalnız dərslərdə yox. Mən bilirəm. Mən onları kreyləmişəm ki, o, onsuz da o mənim nömrəmdir, onu çıxartmaq lazım olmayacaq. Aha. Bir dəfəlik kreyləmişəm, yəni o plasmas, nömrə olan plasmasları bir-birinə kreyləmişəm. Yaxşı fikirdir, gərək mən deyim onu. Adətən mən günün altında saxlayıram maşını. Aralanır. Yəni yer olmuyor, aralana bilər. Hə. Tural necə sən bayaq məni yol polisi telefonla danışanda saxladı. Mən də tələsdiyim üçün sənədləri verib sürdüm. Mən indi nə etməliyəm? Fəttah yazıb göndərib. Yaxşı. Fəttah.
həmin polisi tapmalısınız. Yəni başqa nə deyim sizə? Yəni sizi polis saxlayıb sənədə vermişsiniz qardaş, ala sənədlərimi çıxırdım, getdim. Yəni mən birinci bunu təsəvvür edirəm. Adətən bizim sürücülər tənbəllik eləyirlər sənəd verməyə yol polisinə. İndi isə sənədi vermişsiniz və çıxıb getmişsiniz. İndi həmin polisi tapmaq lazımdır. Heç olmasa yadınızdadır nömrəsi, yəni maşın nömrəsi kimdirsə. Salam, 60-lıq yolda 80 ilə sürmüşəm. Cərməsi nə qədərdir və bal düşürmü? 30 manat cərimədir, bal düşmür. 81 ilə sürsəniz 50 manat 2 baldır. Elşad, salam əleyküm. Elşad bəy. Salam. Bəli. Salam əleyküm. Haradasınız Elşad bəy? Mən bu dəqiqə Koroğlu dairəsində. Vəziyyət necədir? Vəziyyət yaxşıdır. Maşınlar hərəkət edir. Allah, buyurun sualınız. Qonağınızı da salamlayıram. Maşallah o qədər qəşəng aydınlıq gətirir ki, hər bir suallara. Çox sağ olun. Xoşa gəlimlidir. Hı-hı. Mənim deməli sual formasında bir təklifim var. Buyurun. Bu yollarda ki təmirə gedir maşallah. Hı-hı. Amma bu alternativ yollar təmir olunmur. Hı-hı. Bir balaca bir yeksələrdir. Hı-hı. Təmir olunmur. Maşınlar çox əziyyət çəkir, insanlar çox əziyyət çəkir. Hı-hı. Bir də ki dəfələrlə deyilib bu avtobus şoförlərinə, sürücülərinə yenə də bunlara qarşı tədbir görülmür ki, görülmür. Deyilir elə, tədbir görüləcək, görüləcək, ancaq görülmür. Aydındım. Səsiniz eşidildi, minnətdaram Elşad, təşəkkürlər. Çox sağ olun. 497-46-22 zəng edirsiniz. 91-63 SMS-ləriniz qəbul olunur. İri qabaritli avtomobillər bağlı danışaq, Ağır müəllim. Yəni onlarda necə yan qaçmaq olar tıxacda? Necə eləyək ki, məsələn, bir də görürsünüz, durmuşsunuz, yanınızda elə avtomobil durub ki, yəni onun kölgəsi, yəni yük avtomobilinə deyil. Iceberg, iceberg. Bəli, onun kölgəsi sizin üzərinizə düşür və siz... Ayağınız əsir. Və ayağınız əsir ki, yəni hara gedim? Yəni sola mı çəkim? Bəlkə sürüm biraz qabağa gedim, qabağına çıxım. Nə eləmək lazım? Yəni iri qabaritli avtomobillərin yanında olduğunuz zaman, yəni kimsə onun yanında düşməlidir də, yəni fakt olar budur. Kimsə o düşməli. O düşən yazıq belə deyildə, bir yazıq olmasın da. Hə, o yazıq nə eləsin orada? Birinci yazıq olmamaq üçün imkan daxilində böyük qabaritli avtomobilləri tıxacda yaxın olmayın. Yəni ki, birisi yük maşınlarıdır və avtobuslardır. Bilirsiniz necədir? Onların içində yaxşı sürənləri var. Amma xatalı sürənlər də var. İndi biz bilmirik də hansı olacaq. Ona görə uzaqdan avtobus görəndə biz bilmirik axı yaxşı sürəndir, pisdir. Çalışın elə sürün ki yaxşı sürücü hesablamalıdır da. İndi gedirik qabağa, qırmızı yanacaq, bu sağdan keçəcək, bu soldan, avtobus mənim böyrümdə olacaq. Böyrdə olmasın. Ən qorxulusu böyük qabaritli avtomobilin tıxacda, ən çox da ki sağdan daralan tıxacda ya solda. Çünki birisi necədir? Bəzi böyük avtomobillərin sürücüləri böyüyün hüququ adında heç bir kitabda oxumadığınız, amma mən gündə yolda gördüyüm bir şey var. Yəni böyük hesab eləyir ki, qardaş, mən ürəyim istədiyimi eləyirəm, kim bacarır qaçsın qabağımdan. Qaçmayıb dayanır o günahkar özüdür. Tural belədir. Ona görə də böyrünüzdə olmasın. Buna hesabat lazımdır. Buna hesab lazımdır. Uzaqdan görürsən güzgüdə iki zolaq dəyiş. İki zolaq dəyiş, oradan aranıza başqa maşın girsin, indi biraz eqoist fikirlərdir. Böyrdə olmamalıdır. Ən xatalısı böyrdədir. Niyə? Sonra döngüyə çatanda ya sıxanda sizi sıxacaq. Bu bir. İmkan var. Böyük qabaritli avtomobilin qabağında da olmayın. Niyə? Bilirsiniz, mən onları da başa düşürəm. Orada 50 nəfər birdən saxla şofer, get şofer, pulumu niyə qaytarmadın? Bizim necədir? Əgər sürücülər, deməli, sərnişinlərdən bir, nətər deyim, şeylə ayrılsaydılar, bəlkə daha, bizim necədir? 50 nəfərin 50-si də, bilirsiniz necədir? Özləri günahkardır. Vaxtı ilə onlar harda deyiblər, saxlayıblar. İndi qaydalar çıxıb ki, olmaz. Bunlar deyirlər, olmaz, siz inanmazsınız. Elə sərnişinlər var ki, sürücünün olan qalan saçını yolarlar əgər. Yəni, elə öyrəşiblər. Ona görə onların fikri də, yəni onları başa düşürən mənəvicədir. Amma bir məsələ də var. Yəni, biz deyirik də, yanında düşmə, qabağına düşmə. Belə çıxır ki, svetoforda iri qabaritlər hamı qabağda dayanacaq. Bunlar arxada sağ olun. Elə deyil, Tural, bilirsiniz necədir? Mən özümüzdən danışırıq da. Siz mənim tələbəm. Siz məni paylaşıq edəməsin. Mən gördün gəlir, arxandan gəlir, düzdür mü? Mən bu yaxınlarda bir, bax, konkret bir şey deyim bundan da qutaraq. Piyada yolu keçmək istəyirdi. Qaydalar nədir? Mən onları bıraxmalıydım. Tələbə ruldə idi, biz ortada idi. Güzgüyə baxdı, dəşədə gəldi. Daldan avtobus gəlir, özü bəh gəlir. Aydın məsələdə saxlamayacaq. Qaydalar nədir? Mən piyadanı bıraxmalıyam. Siz təsəvvür eləyin ki, mən tələbəyə deyidim ki, saxla maşını, biz indi piyadanı buraxırıq. Daldan elə bir zərbə alacaqdı ki, özümüz də məhv olacaqdı, piyadanı da vuracaqdı. Burada nə edəmək? Siz deyəcəksiniz, siz deməyəcəksiniz, siz mənim tələbəm, siz bilirsiniz, siz bilirsiniz nə edəmək lazımdır. Deməli, biz nə edəm, güzgüyə bax,
dönmə işlərini mən açıq bax efirdən deyirəm. Dönmə işlərini yandırmağa imkan tapmadıq. Tapmadıq. Çünki dəhşətə gəlirdi. Güzgüyə bax sağa ver. Sağı götürdük. Piyada keçdi. Oradan avtobus gəldi 100-lə. Piyada keçidini keçdi. O adamı onun küləyindən azqala yıxılmışdı. Biz qanunları pozmadıq. Daldan zərbə almadıq. Avtobus da necə istirdi getdi. Biz də necə lazımdı qaydalarla getdi. Tural, yəni çox şeylər var eləməyə. Aydın da. Amma istənilən halda iri qabaritli avtomobillər təhlükədir. Məsələn, bir məsəl deyim sizə Nobel prospektində. Bir də görürsünüz avtobus gedir. Siz də öz zolağınızı gəlsə o zolaq. Bir də görürsünüz o asta-asta elə bir ki, sizin tərəfə gəlir. Yəni bilmirsən ki, bu yatıb sükanda siz tərəfə gəlir, yoxsa qayıdacaqmı? Başlayırsınız nə eləməyə? Biraz sürəti artırmağa ki, keçəsiz. Görürsünüz o sürəti artırır və başlayır yenə sizin zolağınıza gəlməyə. Siz tormozu basırsınız ki, bəlkə qayıda zolağa, başlayır təzədən öz zolağına qayıtmağa. Yəni bu zaman nə etmək lazımdır ki, bax o zolağa gəlir, gəlir sənin tərəfə təzədən qayıdır geri. Təkcə avtobuslardan söhbət getmir. Tural, ümumiyyətlə qaydalar deyir ki, hərə öz zolağı ilə getməlidirlər. Ümumiyyətlə qanuna belədir. Bu həm estetik cəhətdən gözəldir bu. Hərə öz zolağı ilə getmək, həm təhlükəsizlik cəhətdən. Amma nə edəsən ki, təkcə avtobuslar yox, elə balaca maşınlar da. Yavaş-yavaş gəlir. Deməli o dəqiqə mən deyirlər, gəldi vurdu məni. Elə olmur. Onlar elə bir ki, birinci sizin daveriyanıza girirlər də. Yaxınlaşırlar, yaxınlaşırlar. Yaxşı sürücü bilir ki, iki maşının arasındakı interval bir qapı aç, bir qapı olmalıdır. Nə olur olmalıdır. O yavaş-yavaş yaxınlaşır. Sən ayılmırsan, yaxınlaşır, güzgüyə də yaxınlaşır, axırda da vurur. Sonra deyir, nə də deyir, dünənki verilişdə nə dedi? Deyərəm, düşərəm deyərəm, bağışda. Hə, populyar oldu da da. Ona görə buna imkan vermək lazımdır. O yaxınlaşır, ya sürəti artırırsınız, yaxınlaşır, zolağınızı yavaş-yavaş dəyişin. Düzdür, zolağın üstü ilə getmək olmaz, tural. Bilirsiniz də qırıq-qırıq zolağın üstü ilə getmək olmaz. Amma Allah bizi bağışlasın. Bu da gəlib bizim güzgümüzü az qala verirsə, dövmə işıqları yandırıb bir balaca çəkilirik. Bu bizim həyat ımızdan çıxıb gedir. Ondan sonra qayıdırıq. Qorumaq lazımdır. Maşını da özün. 497 46 22 zəng edirsiniz 91 63. SMS-ləriniz qəbul olunur. Mənim adım Tural. Turaldır. Qonağımız Aqil Rəhimov təlimçi. Yol hərəkət təhlükəsindən danışırıq. Avtostop. Qanunun hər üzünü tanıyın. Salam, polis əməkdaşı rayonlar arası marşrut avtobusunu artıq sərnişin götürdüyü üçün hansı cəza növü tətbiq edə bilər? Məhbəti bəyə yazıb göndərib sərnişin daşıma qaydalarının pozulması. Salam, əleykum salam. Necəsən? Yaxşıyam. Avtobus mənim maşınımı əzmişdi. Heç 102 belə gözləmədi. Məndən video registratorla sübut din.gov.az-a şikayət edərək pulumu tam aldım. Çox gözəl. Salam, mənim Heydər Əliyev prospektində YPX saxlayır. Mənə deyir ki, radara çıxmısan. Sənədlərini ver. Mən də evə göndərdim, göndərin deyib sənədlərimi verməyimi tələb edir yazıb göndərib. O sizin sənədlərinizi götürə bilər, lakin o sizə protokol yazdığı zaman həmin radarın göstəricilərini radara protokola əlavə eləməlidir. Əgər protokollar radarın göstəricini əlavə edə bilmirsə, o sizə heç bir protokol yaza bilməz. 410-cu maddəsinin tələbdə budur. Salam, asan xidmətlə maşını atdan ada keçirmək olarmı? Xeyr, asan xidmətdə qeydiyyatları aparmaq olmaz. Avtostop efirdədir 106.3 FM-də 497 46 22-yə zəng edin. 91-63 SMS-ləriniz qəbul olunur. Aqil Rəhimovla sizin suallarınızı cavablandırmağa hazırıq. 81-55-ə sürücülük vəsiqəsinin seriya nömrəsini göndərməklə nə qədər cərimələriniz var? Xəbərdar olacaqsınız. Və 050 və 070 abunələri, yalnız hələlik bu abunələr, yəni 050 və 070 abunələri 65-155-ə zəng edərək birbaşa mənə suallarını ünvanlaya bilərlər. Aqil mənimlə əlaqə saxlamaq istəyənlər 3wprofi-s.com saytına daxil olmaqla öz suallarını Aqil müəllimə də ünvanlaya bilərlər, amma o suallar yalnız və yalnız belə deyək də yol hərəkəti qaydalarına yox. Necə gələ bilərəm, necə hazırlaşa bilərəm və s. və s. Bax, bu barədə ola bilər. Ədalət bəy, salam əleyküm. Alo, salam əleyküm, Turan bəy. Necəsiz Ədalət bəy? Çox sağ olun, Allah razı olsun. Buyurun, işləyəm. Mənim bir sual maraqlandırır. Qıralı bağlı yoldu, 110-luq yoldu. Bəli. Eşidirsiniz mi mənə? Eşidirik, qardaş. Ha, 110-luq yoldu, qırağı bağlı. Gəlirsən, bir qabağa, qabaqda dönməyə geri icazə var. Ancaq yolun qırağında bir dənə maşın dayanıb, söhbət edirlər. Nə edirlər? Həmin o keçidə çatmış, 5 metr qalmış bu maşın dönür düz bu mənim qabağımda. Bəli. Mən də 110-la gəlirəm. Və siz onu arxadan vurursunuz? Mən onu vururam ortadan, arxa qapıdan. Təkərindən. Mən nə dərəcədə günahkaram? Deməli belə. Birincisi, müəyyənləşdirmək lazımdır ki, siz həqiqətən bir 110-la gəlirdiniz. Həqiqətən 110-la gəlirdiniz. İkincisi, ekspertiza onu müəyyənləşdirəcəklər ki, yəni o vuruşdan ki, harasına düşüb. Yəni, qanunda göstərilib ki, sürücü qarşıda gedən və ya digər nəqliyyat vasitələrindən ara məsafəsini elə seçməlidir ki,
qəfil tormozlama zamanı və ya qəfil hərəkət manevrləri zamanı siz ona dəyməyəsiz və qəza törətməyəsiz. Aha. Bu məsələdir. Yəni ara məsafəsi müəyyənləşdirilməlidir və müəyyənləşdirilsə ki, ara məsafəsi bir 5 metrdən olur. 5 metrdə o çıxıb gör mənim qabağıma. Başa düşdüm. Yəni o sağ tərəfdə idi, birdən bir hoppam qabağınıza. Nədə? Sağ tərəfdə idi, hoppanıb qabağınıza. Ayca, yolun qırağı hissəsində dayanıb və mən çatan moment dönüb qabağıma. Güzgəzə də baxmayıb. Deməli belə, burdan bir mənalı surətdə mən sizə desəm ki, siz günahkarsınız, səhv etmiş olacam. Mən burdan bir mənalı... Eşidirsiniz mənə, Ədalət? Eşidirəm. Elə eləcəksin ki, başqasını da vuracaqsın, maşını saxlayın. Hə, saxladım. Saxlayın. Saxlamışam. Bir mənalı surətdə desəm ki, siz günahkarsınız, mən səhv etmiş olacam. Bir mənalı desəm ki, siz günahkarsınız... Nəsə ədalətlə problem var. Deyəsən, Allah eləməsin, yenə vurdu. Yəni, burada bir mənalı surət demək olmaz ki, günahkardır, ədalət olsa günahsızdır. Gəl bu situasiyanı bir nəzərdən keçirdək, Aqil müəllim. Mən də elə burada danışa-danışa yazam. Bu 110-luq yoldur, yəni avtomagistraldır. Nəqliyyat vasitəsi burada dayanıb. Yəni, kimləsə yəqin ki, söhbət edir. Siz bu yolla gəlirsiniz, sürətiniz saatda 110 kilometrdir, çünki bu zolaq sizə imkan verir. Bəli. Bu sürücü qəflətən burdan belə döngü elədiyi zaman siz onun arxa yan qapısından vurursunuz. Bunun bu qəfil hərəkətindən sonra qəzadan qaçmaq üçün etmək olardı və onun günahkar tərəflərini müəyyənləşdirir. Yəni, təbii ki, bu sürücü 110-dan gəlirsə, o hər bir şeyə hazır olmalıdır, çünki artıq 110-dan gəlir. Amma bu sürücünün də səhvi var ki, o zolağı qəflətən dəyişməli deyildi. Çünki qanunda göstərilib ki, bir sürücü zolağı dəyişirsə, eyni istiqamətdən gələn nəqliyyat vasitələrini buraxmalı, daha sonra hərəkət etməlidir. Düzdürmü? Yəni, harası dönürəmsə, keçirəmsə, eyni istiqamətdən gələn nəqliyyat vasitələrini buraxmalıyam. Bu qəzadan necə qaçmaq olardı? Bilirsiniz, gəlin Tural bu situasiyanı bayaq qardaş Zəngirədə onun situasiyasından tam ayıraq. Nəyə görə? Biz burdan nəsə fikirli deyirik. Amma orada ekspertiz olmalıdır. Orada çox şeylər. Yəni o hadisə deyil. Məsələn indi bizim dediyimiz hesab elə ki, o deyil. Yəni orada ekspertizə ölçəcək tormoz yolu falan tamam, bizə yoxdur. Konkret bax burdakı situasiyadan gedir də studiyadakı. Bəli, studiyadakı ümumiyyətlə əlbəttə ki, formal olaraq 100% birinci baxışda o dönən bunda günah var 100%, 50% azı 100%, 50% bununki artıq var. Bunun günahı var. İndi o biri neyi niyə bilərdi? Bilirsiniz necədir? Mən əvvəllər cavan olanda belə fikirləşirdim ki, deməli bu qanunu pozub, bu da öz qanunu ilə gedib, məsəl üçün 60 ilə gedib, adam da çıxıb, bu da bunu basıb, bunu bıraxıb. Mən elə fikirləşirdim. Amma sonra da mən qanunları diqqətlə oxuyanda orada başqa incə məqamlar var. O 60 ilə gedirdin, o piyada çıxdı. Sən neynədin? Neynədin ki onu vurmayasın? Sən onu görürdün. Qanunda göstərilib ki, bütün lazımi tədbirləri görməlidir. Başa düşürsüz Tural. O yəqin ki o ekspertizanın da mənası odur ki, bütün o faktorlara baxırsın. Başa düşürsüz. Biz burada nə qədər danışsaq da o bayaqki qardaşın tutarsaq, tamam, orada ekspertiz olar olmaq. Bax burada da 50% mən bilənim, mən bir 50% o qəflətən gedənidir. O məsəl üçün o sürən 110-dan mı, məsəl üçün doğrudan mı gedib? Bəlkə 125-dən sürüb orada 110 olar. O artıq cəzanın bir hissəsi gəlir elə ki buna. Yəni belə amma orada həmçində əyləci vaxtında basmaq məsələsi də var da. İndi bunu qoyduq bir qırağa. Bu hər halda yuristlərin işidir. Bu hər halda hüquq işidir. Mən öz sahəmdə danışım. Mən nəyə bilərdi? Bəli, təhlükəsizlik baxımından danışır. Tural, bax tutaq ki mən gedirdim 100-ə. Allah uzaq eləsin, olmasın hər adamın başına. Gene deyirəm. Mən belə başa düşdüm ki sizin maşınınız ümumiyyətlə 110 sürəti üzünü görmüyor. Mənə hərdən elə gəlir ki mən maşından düşsəm də öz elə qaydalarla gedər. O qədər eşidib bu söhbətləri illərlə. Deməli Tural, mən tutaq ki gedir tələbə ilə gedən deyirəm. Məsələn görürük ki yolun qırağında maşın dayanıb. Bax inan ki heç dönmə işıqlarında yandırmayıb. Amma içində hərəkət hiss olunur da, orada aktivlik hiss olunur. O dəqiqə deyirəm qazdan ayağını çək. Birinci söz, qazdan o maşın tərpənə bilər. O maşın hərəkətə başlaya bilər. O maşın öz yolu ilə gedir. Ən qorxulu təkəri deyim sizə, dinləyicilərə deyirəm. Maşın durubsa yolun qırağında, təkərləri düzdürsə, onun qəflətən sizə yolunuza çıxmaq şansı azdır. Ən qorxulu təkərlər artıq maşın dayanmış halda sizə tərəf baxan təkərlərdir. Onun yadından çıxa bilər ki, bu dönüb. Bilirsiniz, o əhridir də artıq o qazı verən kimi ona görə nə demək? Sürəti azaltmaq olardı o 110-dan. Məsəl üçün də o da lap azaltmaq olmaz. Çünki 110-dan gedirsənsə birdən 70-ə salsan. Yox, hardasa 110 gedirsə bir 100-ə gedir. Qazdan ayağını çəksən bir 90-a düşəcəyimi? Ayaq tormoza keçə bilərmi? Güzgülərlə işləyirsən uzaqdan görürsən ki, boş yoldur da bir budur, bir sənsən. Güzgüyə baxıb bir zolağı dəyişmək olardı mı? Olar. Sonra
Qaydalar deyir ki, siqnal vermək olmaz, amma deməli yol hərəkəti hadisəsini qarşısını almaq üçün istifadə edə bilərsən. Nəsə hiss edirsən də, siz necə, yaxşı sürücüdə intuisiya olmalıdır. Hiss edirsən ki, tərpənməyib, amma təkərlər əyridir, nəsə tərpənə bilər. Bu, ən əsas sürücüdə intuisiyadır. Götür bir dənə siqnal ver. Eybi yox, lap səni saxlasalar, cərimə verərsən, əgər sübut eləyə bilməsən ki, 30 manat cərimə. 30 manat hara, indi bu, məsəl üçün, o zərbənin nəticəsi var. Tural, bəzi şeylər eləmək olardı. Amma yenə deyim, Allah adamı özü qorusun. Elə situasiya var ki, heç bir qəza əleyhinə kurslar kömək eləmir. Durmuşsan svetoforda, qamaz pavarotu düz götürmədi, gəldi burada. Yəni, birinci hamınızı Allah qorusun. Hər səhər çıxanda bunu deyirəm. 497-46-22-yə zəng edin, 91-63 SMS-ləriniz qəbul olunur, görək hava sabah necə olacaq. İlqar bəy, telefon xəttindədir, salam əleyküm. Salam əleyküm. Haradasın İlqar bəy? Saray yolundan Sumqayıta gedir. Vəziyyət necədir? Əla. Əla, gününüz olsun. Buyurun, eşidirəm. Mənim bir sualım var. Deməli, 60 olan yolda 83 radara düşmüşəm. Onun cəriməsi nə qədərdir? 50 manat 2 bal. 50 manat 2 var. Bir sualım da var ki, bu hər hansı bir belə bir hadisə törədəndə, yəni radara düşəndə, onun bir müddət məhdudiyyəti var. Hər hansı bir müddətdən sonra o caza 2 yoxsa yox, yoxsa elə ömürlük qalır. Bu maksimum yox. Radara düşmüsünüz, sizə protokol yazılmayıbsa, inzibati tənbih etmə müddətindən əlavə, həmçinin inzibati işin axının dayandırılması da var. Yəni bir il ərzində sizə protokol yazılmasa, həmin radar bir ildən sonra qüvvədən düşür. Yəni bir protokol yazılmayıb, sadəcə mənə telefon zəngi olunub ki, sizə belə bir cərimə eləmişik. De gəlin polis idarəsinə. Yox, zənglə yox, bildiriş göndərilir, sonra zəng olunur. Heç bir şey göndərilməyiblər. Sadəcə bir gün də mənə zəng edib deyirlər ki, bəs birinci günə bu hansı bir 2 ay bundan qabaq olub bu söhbət. Amma bir zəng eləyiblər ki, birinci günə kimi gəlməsə sizin işinizi məhkəməyə verəcək. Yox, elə şey yox. Bildiriş göndərilir, vətəndaşa bildiriş göndərilir. Vətəndaş bildirişin əsasında getməsə, inzibati xətalar məcəlləsinin 410-1-ci maddəsinə uyğun olaraq vətəndaşın iştirakı olmadan onun haqqında inzibati qərar verilir. Məhkəmə falan lazım deyirəm. Aha, sizə minnətdaram və bir ayrıca minnətdarlığımı bildirmək istəyirəm, belə bir proqram yaratdığınıza görə. Təşəkkürlər, çox sağ olun, mən minnətdaram. 497-46-22 zəng edirsiniz, 91-63 SMS-ləriniz qəbul olunur. Aqil müəllim, qarşı yola çıxmaq, bir məsələni sizə deyim, uzun müddət biz bu barədə mübahisələr eləyirik artıq 2 həftə, 3 həftəyə yaxındır, 1.1 xətti ilə bağlı, sarıdır, ağdır və s. Hacı Qabul yolunda, məhz həmin xəttin ərazisində bir bəxtimiz elə gətirdi ki, bizim qarşımıza belə bir qəza çıxdı. Bir avtomobil qarşı yola çıxmışdı və təbii ki, toqquşma da baş vermişdi. Nəqliyyat vasitəsinin qabağı yox idi. Yəni, o qədər sürətlə gəlib, çatdıraram deyib, amma çatdıra bilməyib. Bütöv sarı xətti tapdaladıqdan sonra. Hamı onun yanından asta-asta keçirdi, baxırdı, hamı başını ay-ay-ay-ay-ay-ay-ay-ay. Telefonu çəkmirdilər. Yox, vaxt yox idi, çünki polis var idi orada. Amma hamı ay-ay-ay-ay deyirdi. Təxmini orbirdən biz bir 200 metr məsafəni uzaqlaşdıqdan sonra yenə hamı başladı həmin o xətti tapdalamağa və ötmə əməliyyatı eləməyə. Bunun necə qarşısını almaq olar? Yəni o xətt sarıdır, ağdır, bu artıq bunun mübahisəsini eləmirik. Biz fikrimizi artıq demişik. Biz hesab edirik ki, bu biz də düzdə hesab edirik həmçinin ki, o xətti tapdalamaq təhlükəlidir. Bu artıq qəza kimi də sübut olundu. Necə eləmək olar ki, keçməsinlər? Nə hansı tədbir görülməlidir və ya nə bilim, bəlkə ora bir tok buraxaq. Tural, təkcə, deməli, ən dəhşətli şeylərdən biri qarşı zolağa çıxmaqdır. Bundan başqa da kobud yol hərəkəti qanunlarının pozulması var. Yox, yəni bizdə ibrət götürməyə yoxdur da. Yəni gördü, yox. 100 metrdən sonra yenə başladı eləməyə ki. Nəinki ibrət, elə qəşəng analiz edirlər. Deyir ki, bu ona görə aşdı, məsələn, dayanıqlarda kömək eləmək yoxdur. Bu ona görə aşdı, bu gəldi 100-lə, sonra pavarotda qaza, məsəl üçün, tormoz vermədi, getdi. Bunu deyir. Sonra öz maşınına minir, o biri pavarotu həmin şey eləyir. Bir də düşür, düşmür, başa düşürsəz. Yəni, gördün mü, olmadı məsələsi var da. Nəticə çıxartmaq yoxdur da. Bilirsiniz necədir, bir dənə də şey istədiyim, Tural. Deməli, yol hərəkəti hadisəsində düşən adam, hər bir pis işdə yaxşı cəhət var. Ola bilər də, hər birimiz düşə bilərik. Bundan nəticə çıxartmaq hər adama nəsib deyil. Yəni, olub hadisə, hə? Bu niyə oldu? Gələn dəfə olmasın, mən nə eləyə bilərəm? Və yaxud məni polis cərimə elədi. Nəyə görə elədi? Düz elədi, mən qırmızıya keçdim. Düz elədi, məsəl üçün, gələn dəfə keçmərəm. Həm puluma canım yanar, həm ailəm. Yəni, nəticəni düzgün çıxartmaq qabiliyyəti böyük şeydir. Bəzi sürücülər polis də saxlayanda, hadisəyə də düşəndə deyir, bəxtim gətirmədi. Bir dənə arqument var, mənim bəxtim gətirmədi. Va belə. Tural, indi bir dənə ondan ki, nə eləmək olar ki, bu qarşı zolağa çıxmasınlar.
səddər olmalıdır, Tural, səddər. Birincisi, savad səddəri. Hı-hı. Yəni məktəblərdə, dərslərdə, məsəl üçün kurslarda, məsəl üçün savad elə bir səddəri yaradılmalıdır. Bax siz 6 ildə nə ilə məşğul olursunuz? Bu səddərin yaradılmasıdır. Ondan başqa mənəvi səddər olmalıdır. Bu tərbiyədən gəlir. Hı-hı. Ailədə o söhbət televizora baxanda deməməli, nə qış sürürdüz. Deməlidir ki, olmaz bala. Nə, yəni uşaqlar bu mənəvi səddər. Bunlar kömək eləməyəndə fiziki səddər lazımdır. Beton çəkmək lazımdır. Bizdə məsəl üçün indi 50% normaldır. 50% başa düşmürdə sədd olmasa. Dünənki verilişə mən qulaq asırdım sizə. Qayıtdım ki, sən niyə getdin qarşısız olağa? Deyir, belə lazım idi, getdim də. Axı ora gedəndə nəsə ola bilərdi. Deməli fiziki səddər məsəl üçün xalqlar dostluğunda. Bəli. Nə var idi orada? Dəhşət idi də. İndi səddlər var. Hı-hı. Fiziki cəhətdən savadsız və mənəviyyatsız sürücülər keçə bilmirlər qarşısız olağa. Yəni imkanı efektsiz olsa keçə bilər, amma keçə bilmir. Sonra nədir? Tural, cərimələrin böyük rolu var. İnanın ki, o məsəl üçün remen söhbəti də, yəni kəmər. O deməli cərimələr artanda mən fikirləşirdim, kömək olmayacaq. Daha fikrimi internetdə yazmışam, kömək olmayacaq. Niyə fikirləşirdim? Mən fikirləşirdim ki, əgər canını qorumayan adamı pula görən bu kəmər taxarmı? Tural taxtılar. İndi baxıram. Hı-hı. Çox adam taxır. Deməli can pulu daha çox bəzi insanlar canlandırır. Bəli, pul şirin şeydir. 40 manat yəni büdcə üçün böyük zərbədir, yəni gündəlik olaraq. Budur, cərimələrdir, kameralardır, polisdir, sizin verilişdir. Və şim bir nöqtəyə vurmaq lazımdır Tural. Yəni olmasın da bu işlər. Evdə də tərbiyə verilməlidir. Bax belə. 497-46-22 Zəng edirsiniz, 91-63 SMS-ləriniz qəbul olunur. Yol hərəkətlə bağlı istənilən sual mənə ünvanlaya bilərsiniz. Sardan istəyirsiniz sual verin, cavab verəcəm. Bir də bir situasiyanı nəzərə istəyirəm, bir situasiyaya diqqət edək. Bəzən olur ki, bir yerdə dayanırsınız, orada avtomobilin axını kəsilmir. Hı-hı. Gəlmir də, yəni orada fikirləşirsən ki, nə vaxtsa dayana bilər, məsəl üçün deyək ki, Nobel prospektindən siz yanacaq doldurma. İkinci dərəcəli yoldasınız. Bəli, siz yanacaq doldurma stansiyasından çıxırsınız. Aha, ha, bildim əsas anlayışı, Nobeldə. Hə, Nobeldə. Qoşulursa, amma bu dayanmır da, çünki 4 zolaqlı, özü bizdə hamı necə gəlir? Hamı bütün zolaqları bəli, tutaraq. Bəli, yəni bəli. Ki, şans vermirlər ki, hər zamanda fikir verin, yəni maşın biraz burnunu çıxardarsınız ki, ay qardaş, keçmək istəyirəm də, bəlkə yol verəsən, onlar yox. Yəni, sizin zolağı boş qoya bilərdilər də, üçlə gedib. Bəli, bəli. Danışırsan, Tural, danışın. Deməli belə, siz özünüzü göstərirsiniz ki, bəlkə buraxasan məni, mən keçim də. Bəli. Onlar sürəti artırır və başlayırlar işıq vurmağa ki, gözdə mən keçirəm. Onun arxasınca da elə, onun arxası. Yəni, axın dayanmayan yerlərdə necə təhlükəsiz yola çıxmaq olar? Deyim də, Tural, bunca elə həmin yerdən danışacağım, Tural. Yəni, həmin o yanacaq doldurma stansiyasını bilirsiniz də, dönüb çıxmaq illər. Orda deməli bir neçə maşın dolur, daldan da gəlir. Hı-hı. Deməli sən qanunları istəyirsən ki, qanunla deyənsən, artıq daldan siqnallar gəlir. Hı-hı. Sən yenə də durursan, sağındakı artıq sağa baxaraq, sənə baxmayaraq çıxır. Çıxır. Belə olur da Tural. Nə etməli? Tural, bunun cavabı həmin yer üçün indidən dinləyicilərə dediyim. Mən o situasiyayla heç vaxt qarşılaşmam. Bilirsiniz necə, Tural sizə də deyim. Hı-hı. Axı o yanacaq doldurma stansiyasının həmin tərəfi var. Hı-hı. O biri tərəfi də var. Hı-hı. Yəni ki, o biri tərəfindən çıxmaq olar. Orada maşın olmur. Hı-hı. Deməli, siz elə bir ki, Gagarin mostu idi ya Cavaşir körpüsü. Deməli, bu həmin yerdən dönməyin sola. Bir küçə, yəni zapravkanın o biri tərəfindən dönün. Hı-hı. Oradan icazə var, Tural. Bəli, ondan sonra o zapravkandan çıxırsan, deməli, nə üstünlüyü var? Yenə də gəlirlər. Amma sən tək sən artıq, ya iki maşın olur. Çünki deməli konservativ olaraq hamı o biri tərəfdən alternativ yol söhbəti. Oradan nisbətən asandır. Biz necə? Yəni problem yəni onlardan deyil, yəni dörd zolaqdan. Özümüzkiləri də problem yaradırlar. Yəni gəlib doluşurlar, sonra səni sıxırlar, sən bilmirsən nətər vursunlar. Ona görə alternativ yollar. Bir zapravkanın o biri tərəfindən bir dəfə dönün Tural. Sonra bu barədə biz danışarıq. Yer gəlmişkən, əslində orada bir zolağı boş buraxmaq olardı. Olar ya, olar. Öləmirlər də. Yəni ki, konkret görürsən ki, bu dayanacaqdan çıxacaq. Yəni, maniyyə deyil. Gəl, bu tərəfi tut. Tural, bir dənə də məsləhət verim dinləyicilərə. Oradadır. Oradan gələndə nə eləmək lazımdır? Deməli, o şəhər tərəfdən gələnlər tərəfdə. Çalışın. Deməli, axı burada dəstə gözləyir sizi. Yəni, Tural və mən olduğumuz dəstə gözləyir. Oca əsəblərimiz. Yəni, biz siz hansız olaqdan gedin Nobel prospektindən? Ən sağ zolağına, yəni bizdən ən sağ, uzaq zolağına gedin. Niyə? Problemlər bizə yaxın zolaqda olacaq. Yəni Turanla biz hövsələ basacağıq. Hansısa maşın bir dənə sindrom var da, gözləyir. Orada yeraltı parking var, o özdə yolu görmür. Yəni yeraltı parkingdən çıxdığın zaman sən sağı görmürsən. Çünki yerin altından çıxırsan. Bəli. Və çıxdığın zaman qəfil kiminsə yoluna çıxa bilərsən. Amma mən fikirləmişəm, orada hamı dörd zolaqla gedir və heç kim heç kimə yol vermir. Bəli, dərin ah və no comments. Belə deyirlər. Rastomoşka
3600 manat pul qoydu bizə, yazıb göndəriblər. Santural Bey, ciplərdə arxa şüşələrə və baqaja baxan şüşələrdə neçə faizli plyonka vurmaq olar? Ümumiyyətlə plyonka olmaz. Mənim dostum, sadəcə biləsiniz. 497-46-22 daha zəng etmirsiniz. Sonuncu zəngimizi qəbul edirik və daha sonra sağolaşırıq. Alo. Alo. Yanınızdakı radionu söndürün, nə qədər? Söndürün. Aha. Buyurun, işləyirəm. Mən sualım. Bəli. Ay qardaş, deyirəm radionu söndürün də. Söndürdü. Mənim sualım bu pasanika rəngli lampıçka vurmaq olar olmaz. Siz nə rəngdə lampıçka vurursunuz? Göy rəngdə. Niyə? Mən belə belə də. Belə belə, siz elə belə başqasının gözünü çıxardırsınız da. Yox, Xiaomi. Nə fərqi var ki? Qarşımda mənim gözümə düşə bilməz o. Yox, yox, düşmür elə, balaca işıq verir də. Yəni onu sizə kim deyir düşmür? Mən məsələn mən önünüzü bəzədə yandınız, mən dedim ki düşmür. Yəni qarşıdan gələn sürücülər hamısı deyir ki əladır, belə gedir. Yox, vaxtı yəni, sizə da. Sizə kim deyib ki düşmür? Məsəl üçün. Prosta deyirəm, soruşam, olar, olmaz. Yox, olmaz. Ha, siz bununla təhlükə yaradırsınız. Onu soruşmaq istəyirəm, olar, olmaz. Təşəkkürlər, minnətdarım. Ağıl mənim, qısa olaraq, rəngli işıqlara münasibətiniz. Tural, Hövsanda mən bir dənə sözü kəsirim, Hövsanda mən bir sürücü tanıram. Bütün işıqlarını sapsarı eləyim. Tural, siz necədir? Hərə bir şeyin xəstəsi olur da. Deməli, mən bizim də məhəllədə də belə lorulu dediyim bir nəfər var. Deməli, nə maşını alırsa, dal stopları var ha. Qaraltmaqla məşğuldur. Deməli, bilirsiniz necədir? Mən ona neçə dəfə demişəm ki, sən qaraldırsan, nə qədər yar ki olsa, o qədər yaxşıdır da. Yəni ki, daldan görərlər. Qara niyyət adamdır yəni. Bilmirəm, yağışda görməyəcəklər. Sən bunları niyə qaraldırsan? Deyir, gör necə qəşəng görsənir. Yəni özü müstəqil avtodizaynla məşğuldur. Ümumiyyətlə, avtomobilin konstruksiyası, bu dəqiqə xarici maşınlar maşallah elə yaxşı buraxılır ki, zövqlü adam o zavoddan çıxmış maşına dəyməməlidir. Və heç nəyinə dəyməməlidir. Və yeri gəlmişkən, mənim qonağım olmuşdu, indi İtaliyada yaşayır, orada işləyir. Söhbət Lamborghini'nin dizaynerindən gedir, Samir Sadıqovda. Və Samir Sadıqova bu barədə, dizayn barəsində sual verəndə ona çox gülməli gəldi ki, bizdə müxtəlif o işıqlardan və ya onun qaraldılmasından danışırıq. İndi bəlkə də Aqil müəllimə qulaq asmazsınız, bəlkə də mənə qulaq asmazsınız dərsi ki, siz nə bilirsiniz, amma Lamborghini dizaynerindən mütləq qulaq asmazsınız. Yəni o sizə dizayner olaraq çox yaxşı məsləhətlər verə bilər. Yeri gəlmişkən Samir Sadıqov da buradan salamlar. Reklamlar daha sonra hörmətli dinləyicilər, siz mahnılar dinləyəcəksiniz. Mən sizdən bu günlük sağollaşıram. İnşallah gələn həftə görüşmək ümidi ilə. Həftənin bazar ertəsi saat 6-da Avtostopda.